Hörmətli izləyicilərimiz, Allahın salamı olsun hər bir kəsə. Salaq qəsəbəsində gözəl bir evlə qarşınızdayıq. Yəni inşallah inanıram bu 2 mərtəbəli ev qısa müddətdə satılacaq. Baxa bilərik evə. 2 mərtəbəli evdir, müəyyən işləri qalıb. Girən kimi 4 sotun ə, içində olmalıdır, səhv eləmirəmsə. Baxa bilərik, belə bir həyəti var. İndi balaca qapı qoyub qardaş. Darvazanı dedim bu tərəfdən qoymalıyam. İnşallah gələcəyinsə. Həyəti belə bir geniş həyəti var. Evdəki maşallah kəməri, fundamenti, hər bir şey qaydasındadır. Evin bu tərəfdən də arası var, qeyd eləyək, baxa hamsına. Qiymət münasib bir qiymətə satılır. 2 mərtəbə ev belə sənayədə yoxdur. Yanından da arası var, yəni baxa bilərsiniz. Hamısı da maşallah pəncərələr uzun, sobdur, işıqlıdır. Münasib bir qiymətə verilir, qeyd eləyirəm. Salay qəsəbəsində bu qiymətə ev tapa bilməzsiniz. Üzüdüz bir qiymətə verilir. Tələsin. Bu bağçacıdır, maşallah. Burada güllər əkiblər. Burada bir ağacı var. Bilmirəm, armud ağacı olmalı. Sərf eləmirəmsə. İndi burada ağaclar var, hər də əkiblər hamısı. Orda balaca əldamsı da var. Burdan e, görürsüz qapını, balaca qapını. Ordan mətbəxə, həyətə giriş də var həqiqətən. Çözə bir variantdır. Evə görürsüz qutu kimi maşallah evdir. Burada da belə toyuq xinzisi var. Həyat evinin həvəskar olanlar, indi o həvəskar olanlar üçün bir zəhmət gerəyir görək burada nə var, toyuq xinzisi qardaşın buranı görə-görə burada nələri saxlayır, maşallah. Burada qardaşın balaca ferması var. Baxa bilərik. Belə bir fermo düzəldib, istu bağlı. Bir, bir toyuq xinzisi nəsə burada var. Maşallah toyuğu, cüzəsi, orada nə bilm, hini, setqalı, səliqəli səhmanın üstü şifirlidir. Burda setqalıdır. Maşallah, yo, həyət evi üçün idealdır. Yəni baxa bilərik. Bunları da üstündə hədiyyə verə bilərik. İnşallah bağlayaq. Bir də düz şey xoşma gəldik. Bax bu maqnitdə qoyublar. Maqnitləndir. Çox gözəldir. Hər bir incəliyi fikirləşiblər. Mühəndisdir. Yəni qardaş Evim maşallah çox səliqəli səhman. Evin hər tərəfinə fikir verisiz. Dib tərəfdən beton verilib. Bu da mühüm amildir. İnşallah indi keçəcəyik evlə tanış olmağa. Ev beş daşın üstündədir, iki daş dolu, qardaş doldurub, fıstaq qoyub, yəni görə bilərsiniz. Burdan elə baxanda biriniz. Çox sizi yormuyaq. Keçək bu möhtəşəm, gözəl bir evlə tanış olmağa. Yarımçıq işgəli qalıb. Yəni təmizsizdir, amma yaşayış var, kombisi, hər bir şey qaydasındadır. İnşallah keçirik. Allah alanın da, satanının da xeyrin versin. İnşallah keçirik e, birinci mərtəbəyə. Vaw, wow, vaw, wow, vaw. Wow. Maşallah, möhkəm idi, hörmətli izləyicilərimiz. Beton piltadır, yuxarıda beton piltədir. Burada da girən kimi bir şıxçıqına şir daş daşırırıq. Bu da şığın yandıraq. Maşallah qoşada düşdü mə hə, baxın. Ora kəsmələli belə qoşa başdı. Beton, beton piltələr. Bax, beton piltələr döşənib üstünə. İnşallah isti poldur. Bütün 1-ci mərtəbəsi isti poldur. Sıtaşqı olunub isti poldur. Bir dənə çərovma granit vurulmalıdır. 3 dənə pəncərəsi var. Zal hündürlüyü yaxşıdır. İndi yəqin alçıpan yığılacaq inşallah. Kimalsa təmirləsə. Bunu bəxa bilərik. Hardansa bir 40 kvadratğa yaxın bir zaldır. 3 dənə pəncərə, tavan hündürlüyə. Allah hələ alçıban vurulsa belə tavan hündürlüyü yaxşı qalır, ideal qalır. İnşallah keçərik onu, bu hündürliyə baxın, maşallah. Burdan mətbəxə keçirik. Naharı burada edə bilərlər, qeyd eləyirəm. Qoşa daş tərəfi. Bura mətbəxdir. Qo yolunun. Burdan, e, burdan e, bağçaya çıxış da var. İndi paltaryandır, qabyanlar çıxacaq, mətbəx mebeli saxlanılacaq inşallah. Kəsəli, bura istipoldur. Yəni qeyd edirəm istipoldur. İndi onu burada göstərəcəm, hamısını qeyd eləyəcəm inşallah. Baxa bilərik. Bax bu istipoldur. 1-ci mərtəbəsi tom istipoldur. Kombidəki dəmir töküm firması. Dəmirtöküm kombisi olan ev rahatdığını ala bilər. Özü də atronomdur. 2 mərtəbə üçün nəzərdə tutulub, kvadratı da. Burda da pit minutkada ayrıcadır o. Bu 1-ci mərtəbədəki sanuzelidir. Qeyd eləyirəm. Baxa bilərik. Sauso kafe limitlağı hər bir şey qaydasında, hər bir şey qaydasındadır. Yəni bu qiymətə sarayda eyb yoxdur. Sizə inandırıram ki, yəni ucuz bir qiymətə verilir. İndi inşallah keçici ikinci mərtəbə ilə tanış olaq. Bu belə beton tökülüb, hələlik bura dəmirlə yığdırıb qardaş, indi imkan olmadığına görə keçici ikinci mərtəbəyə şəxsi özünə tikilib, şəxsi özünə tikilib qeyd olunur. 2-ci mərtəbiyə çıxırıq. 2-ci mərtəbiyə çıxan kimi sağda bir dənə saniterli var burda. Qeyd olunur. Baxa bilərik. Oranın metlağı vurulub, unitazı qoyulub. Bir dənə kafele vurulmalıdır. Belə amma istifadə eləyirlər eləməyinə. Məsələn, unitazı, duşumşu var. Amma ki belə bura ancaq şey vurmaq lazımdır. Kafele vurmaq lazımdır. Xarda deməli 3 yataq otağı, 3 yataq otağı, bir də gardırobdur. Qar mən birinci gardırobdan başlayım. Bax bura. Bu bura gardırobdur, baxın. Bura pal paltar yığılır. Burda indi qardaşı məşallah uşaq çoxdur. Burda e, uşaqların e, məsəlin pal paltar otağıdır. Yəni qid olunur. Baxa bilərsiniz, çox səliqəli, səhmanlıdır özü də. Yəni çox sevdim. Çox sevdim. Çox gözəl, çox səliqəli. Keçək növbəti bir otağa. Bura yataq otağıdır. Baxa bilərik. Genişdir, maşallah. Maşallah, çox genişdir. Bura da betondur. Yəqin ki, buranı da isti polə eləyəmlər. E, burdan da balkona çıxış var. Balkona çıxırıq inşallah. Baxa bilərik. Bütün burdan sunqarayt hər bir yan görsənir. Qüssəsi də asfaltdır, qeyd eləyirəm. Belə də bir balkonu var. Yəni baxa bilərsiniz, bəncə razıdır, hər bir şey qaydasında, səliqəli. Valla həqiqətən bu evə almağa dəyər. Şəxsi tikil evdir, qeyd eləyirəm. Şəxsi tikili evdir. İnşallah keçək, növbəti bir otaqla tanış olaq. Bura da yataq otağıdır. Görürsüz, uşaqlar burada yatır. Yəni görürsüz, hər şeyi qaydasında. Ağardılma işləri görülüb burada. Ağardılma işləri görülüb. Qardaş elə bu şey vurub, hələ yeri səb, xalça. Kim istəsə burada kim istəsə təmirini tamamlaya bilə. Yəni qiyməti üstü nəzərə alınlıb. Belə evlər çox bahadır. Qiymətə 220 kvadratdı qeyd olunur. Bir də yuxarıda belə bir otaq var. Əslində buranın yataq otağı, zal kimi də istifadə edilə bilər. Çox genişdir. Çox genişdir. Buranın alçıpanı yığılıb. Buranı yəqin ki zal kimi istifadə eləyərlər. Baxa bilərik oxa bilərik hər bir şey qaydasındadır hörmətli izləyicilərimiz vallahi qəşəngdir hər bir şey qaydasında deməli yuxarıda 3 aşağıda 1 4 4 otaq bir də koridorda onlar otaq saysaq 5 otaqlı evdir deməli şəxsi üzünə tikilib qiymət də münasib bir qiymətə verilir təzəni satılır xahiş edirəm real alıcılar buyursun zəng eləsin